Bu dəfə müzakirə mövzumuz dişlər olacaq. Kimlər diş implantından yararlana bilmək? Suallarımızı Grant Hospitalın yüksək ixtisaslı stomatoloq, implantoloqu Hafiz Hacıyev cavablandıracaq. Bu dəfəki çıxışımız itirilmiş diş sıralarının implanta bərpası olacaq. Diş əti üzərində ağ ləkələr, qızartı, şişkinlik, bu əlamətlər hansı ciddi problemlərdən xəbər verə bilər? Grant Hospitalın stomatoloq implantoloqu Zaur İbrahimov deyəcək. Biz sizə müasir stomatologiyada lazer üsulu ilə cərrahi əməliyyatların keçirilməsi haqqında məlumat verəcəyik. Bütün bədənin sağlamlığı o 32 dişdən çox asılıdır. Saat 2 tamamda hamınızı gözləyəcəyik.